Əməkdar artist Şöylə Səfərəliyeva deyir ki, subay olsam da ailə quracağım bəy mənə qadağa qoya bilməz. Mən yerimi və hərəkətimi bilən adamam. O, eyni zamanda onu cəlb edən kişi tipindən də danışıb. Həqiqətənmi Şöylə Səfərəliyeva gizli toy edib? Həqiqətən düzgün təxmin eləmişsiniz. Müğənninin şəxsi həyatında nə dəyişir? Nəhayət ki, yəni baş verdi. Əməkdar artist həmin şəxsə ismarış da yolladı. Niyə görə mən bundan imtina eləməliyəm? Yox. Bütün bu suallara Şöylə Səfərəliyeva elə indi Show News verilişində cavab verəcək. Şou biznesin subay xanımlarından biri olan əməkdar artist Şöylə Səfərəliyeva Show News kamerasının önünə keçib şəxsi həyatı ilə bağlı bir sıra maraqlı açıqlamalar etdi. Müsahibəyə başlar-başlamaz müğənninin barmağındakı üzük diqqətimizdən yayınmadı. Yoxsa Şöylə subaylığın daşını atıb, xəbərimiz yox. Elirlər ki, toy olacaq, elə görün, toy atanır, doğrudur mu, toy olacaq. De görək, bu üzük nədir? Olmaya torbada pişik var. Londondan almışam, özüm-özümə almışam, rahat olmayın. Bu üzüyü Londondan alandan sonra bir dəfə filmdə bu üzüyü, eynən bu üzüyü görmüşəm. Orada bəy xanıma nişan üzüyü kimi bunu bağışlayıb və mən deyim ki, wow, mən gedib bunu almışam yəni. Amma həqiqətən düzgün təxmin eləmişsiniz. Subaylığa artıq sultanlıq deməyən Şöylə elə Show News vasitəsilə mesaj da göndərdi. Dur, bəlkə orada indi ekran qarşısında məni izləyir. Əgər oradadırsa, hey hey, mən buradayam. Nərdəsin aşkım, buradayım aşkım, nərdəsin aşkım, buradayım aşkım. Artıq ailə qurmağa özünü tam hazır bilən əməkdar artist xəyal etdiyi bəyin xarici görünüşünü də təsvir etməyi özünə borc bildi. Dürüst olmalıdır. Pozitiv olmalıdır, həyata baxışı yaxşı olmalıdır, uca boy olsa daha alqışa layiqdir və bilənlər bilir ki, mən özüm də ara sıra yəni, yalanmışdan necə deyilə idmana gedirəm, vaxtı ki, idmana nə məşğul olmuşam. Önəmli deyil filan, amma həqiqətən pula önəm verməmişəm və düşünürəm ki, insanın ruhu hər şeydən əvvəl zəngin olmalıdır ki, həm də ki, quyuya necə deyilər, daş atmaqla deyil, içində də nəsə olmalıdır, biz birlikdə nələrsə eləyə bilərik. Səfərəliyeva iki daşın arasında həyat yoldaşını gizlədən məşhurların bostanını daş qalaq etdi. O deyir ki, illərlə gözlədiyim bəyi tapsam, onu heç vaxt gizlətmərəm. İllərdir hamı bunu gözləyir. Sevinə-sevinə hamıya göstərəcəm ki, buyurun, baxın, nəhayət ki, yəni, baş verdi. Əməkdar artist gələcək həyat yoldaşı olacaq bəyə elə Show News vasitəsilə ismarış da göndərdi. Şöylə deyir ki, yer-göy bir olsa da illərdir qazandığım uğurları həyat yoldaşıma görə qurban vermərəm. Əvvəllər deyirdim ki, ataram, amma indi deyirəm ki, atmaram. Çünki mən böyük səhnədə çox əziyyətlər çəkmişəm və əməkdar artist adına qədər gəlib çatmışam. Mən olsaydım hansısa bir kafedə, düzdür, heç kimi təkrir eləmirəm, sıravi bir oxuyan, hansı ki, bu elə də böyük şeyə nail olmuyor. Bəlkə onda sevinərdim ki, ah, nəhayət ki, mənim canım qutardı bu həyatdan, əzablı, nə bilim, gəlir əldə eləməkdən. Hə, onda okey. Amma mən böyük səhnələri paylaşıram, mən xaricə səfərlər edib ölkəni təmsil edirəm. Niyə görə mən bundan imtina eləməliyəm? Yox. Hətta Şöylə həyat yoldaşının onun geyiminə qarışmayacağını belə əminliyini bildirdi. Düşünürəm ki, mən artıq nə o yaşda deyiləm, nə o statusda deyiləm ki, mənə kimsə durub desin ki, onu geyimə uzaqbaşı deyəcək ki, yubqan çox uzundur, biraz qısa geyin. Çünki mən həmişə elə geyinirəm ki, yəni bilirəm də nə geyinirəm.